Nugayni Afet Ferman kızı sosyal medya hesabında yeni video paylaşıb. Afet Ferman kızı Flora Kerimova ile olan qalmaqalı ve məhkəmədən bəhs edib sözü gedən video görüntünü sizlere təqdim edirəm. Videonu beğenip kanalımıza abone olmağı unutmayın. Mahnı ifa etdim ve xalq tarafından büyük rəğbətlə karşılandı. Həmin vaxtı Flora Kerimova adlı müğənni məni başladı tənqid etməyə. Mənim ictimai nüfuzuma xələl gətirən cümlələrlə hətta təhqirə qədər yol verdi. Belə olan halda mən əhəmiyyət vermədim. Üstündən 3 il keçdikdən sonra atalarım misalı var deyir, oğru ilə bağırdı, doğrunun bağrı yarıldı. Məni Binəqədi rayon məhkəməsinə xüsusi ittiham qaydasında şikayət etdi. Və biz vəkilimlə düşündük ki, onun məni ittiham etdiyi maddələr hamısı boş. Həm ən birincisi Cinayət Məcəlləsinin 75-ci maddəsi, müddətin keçməsi və heç bir cavabımda mənim Flora Kərimovanın adını çəkməməyim ilə bağlı məsələlər. Bunları rəhbər tutaraq biz düşündük ki, bu icraata götürülməyəcək. Amma hakim Mahirə Kərimova bizi təəccübləndirdi. Bu məsələni icraata götürdü. Və belə olan halda biz düşündük ki, bu məsələnin arxasında biraz ciddi qüvvələr dayanır. Təxminim də var, ehtimalım da var, dəqiq məlumatlarım da var. Deməli, hakim Mahirə Kərimova Cinayət Prosesual Məcəlləsinin 293-cü və 302-ci maddəsini də pozdu. Bundan əlavə digər 3 maddə var ki, onları mənim vəkilim daha gözəl bilir. Sizdən rica edirəm artıq dərəcədə. Ən birincisi, böyük ictimai təhlükə törətməyən cinayət məsələlərində, yəni 75-ci maddə burada kobudcasına pozulub. Orada qeyd edilir ki, hadisədən 2 il keçərsə, məsələlər icraata götürülməyə bilər. Halbuki ki, həmin prosesdən 3 il keçib, amma Mahirə Kərimova 75-ci maddəni köpçəsinə pozub və digər bir çox maddələri köpçəsinə pozub. Xahiş edərdim mənim vəkilimi və məni sizin etibarlı nümayəndəniz qəbul etsin. Əlimizdə olan faktları həmin sizin nümayəndənizə biz təqdim edək və məhkəməyə birbaşa sizin nümayəndəniz nəzarət etsin. Diqqətinizə görə təşəkkür edirəm.